Hasta patiden bir insan suçlu birden bira. Bu sahte dedi. Ben getməliyəm axı, mikrofon götürməliyəm axı. Bilmirsən? Gələcəyimiz olan uşaqların təlim tərbiyəsinin yüksək səviyyədə təşkil, onların sağlamlığının qorunması hər zaman diqqət mərkəzində saxlanılır. Elə məhz bu səbəbdən məktəbə qədər təhsil müəssisəsi binalarının bəziləri təmir bərpa olunur, bəziləri isə yenidən inşa edilərək istifadəyə verilir. Elə bu işlərin davamı olaraq bugün Abşeron rayonu Pirəkeşgül qəsəbə uşaq bağçası da tikilib, yenidən inşa olunub və balacaların istifadəsinə verilib. Sen diyedirse, benim kızda onlara deyip takarlardı sen. Bağça artıq bugündən tam fəaliyyətə başlayır və bugündən biz körpələrimiz üçün həm xüsusi menyu ilə tərtib olunmuş isti qidalar verilir və digər tərbiyəçilər artıq körpələri qəbul edirlər. Bağça 286 uşaq yerlikdir, 3 korpusdan ibarətdir. Hal-hazırda bağçada 3 qrupla fəaliyyətə başlasa da, lakin 12 qrup üçün nəzərdə tutulub. Uşaqların sağlamlığı üçün, təhlükəsizliyi üçün, sağlam şəraitdə təlim alması üçün hər şərait yaradılıb bağçamızda. Çox sevindim ki, belə bir bağçada fəaliyyət göstərirəm. Bağçanın şəraiti, hər bir şey yenidir və bizi çox qani eləyir. Yəni, burada uşaqlarla işləmək bizim üçün çox xoşdur. Bu ərazi üzrə qeyd etmək istəyirəm ki, daha çox əhali sayı deməli şəhid və qazi ailələridir və bizim üçün çox bir qürur verici bir hissdir ki, vaxtilə yəni vətənə öz borclarını, canları, qanları hesabına ödəyən bizim vətəndaşlarımızın balalarını biz bugün gözəl bir təminatlı bağçada bugün qarşılayırıq.